güzel yurduma ilkbahar gelip, en şirin en güzel arzular gelip, bu güzel yurduma ilkbahar. Salam, ben Uca rayon Gəncəl kənd 15 tarixli kitabxana filialının işçisi Heydər Vaşedek. Ben sizlere online vasitəsilə Novruz bayramı hakkında məlumat vermek istəyirəm. Novruz bayramı xalqımızı tarixən bütövləşdirən, onun varlığını birlik, böyüklük və yaşam gücü ilə qidalanılan fenomendir. Böyük mənəvi gücə malik olan Novruz bayramı o əzablarımızın bizə verdiyi ən gözəl yadigar olmuşdur. Azərbaycan xalqının milli ruhunu və yaddaşını, onun daxili aləmini bütün zənginliyi ilə yaşadır. Təbiətin oyanmasını, varlığın yenidən canlanmasını, müjdəsini verən Novruz bayramı ən qədim zamanlardan bəri həyat və məişətimizə daxil olmuş, insanlara aydın və işıqlı sabaha xoşbəxt gələcəyə inam duyğusu bəxş etmişdir. Novruz Azərbaycan xalqının zəngin maddi və mənəvi dəyərinin mühüm bir hissəsini özündə birləşdirən böyük mədəniyyət hadisəsidir. Müasir dövrümüz üçün bu bir milli bayramdır. Azərbaycanda olduğu kimi bir çox ölkələrdə də Novruz bayramı təntənəli şəkildə qeyd olunmaqdadır. Novruz təkcə xalq bayramı deyil, dövlət bayramı kimi də qeyd olunmaqdadır. Novruz bayramı şənliklərində kütləvi gəzintilər, xalq oyunları, nəğmələr oxunması bayrama xüsusi rəngarənglik vermişdir. Novruz bayramı Azərbaycanda geniş miqyasda qeyd olunduğu üçün bayram ərəfəsi qeyri-iş günləri elan olunmuşdur. Novruz bayramının mənşəyi çox qədimdir. Bu bayramın 4 çərşənbəsi vardır və hər bir çərşənbənin də özünə məxsus simvolik mənaları vardır. Novruzun gəlişi, klassik şəhər, o cümlədən Azərbaycan poeziyasında geniş yayılmış Bahariyə adlı ilk şiirlərdə də təsvir və tərəmmüm edilmişdir. Novruz bayramında halay, bənövşə, cıdır, ənzəli və s. xalq oyunları keçirilir. Mən də bilirçi kimi xalqımızın ən gözəl bayramı olan Novruz bayramı münasibətilə xalqımızı səmimi qəlbdən təbrik edir. Hər kəsin ailəsinə bol ruzi bərəkət arzulayıram.